Bir müddət əvvəl Şuşada hərbi maşının aşması nəticəsində yaralanan müddətdən artıq xidmət edən hərbi qulluqçu Saatlının Qaranuru kənd sakini Ülvi Xan Əhmədoğlu İbrahimov vəfat edib. Bu barədə Oxuaza Qaranuru kənd icra nümayəndəliyində məlumat verilib, bildirilib ki, Ülvi İbrahimov ötən gün müalicə aldığı xəstəxanada dünyasını dəyişib. O, dünən axşam saat 22:00 radələrində Qaranuru kənd qəbirstanlığında torpağa tapşırılıb.